Salam əziz və hörmətli 7-ci sinif şagirdləri. Bu video dərsimizdə kök hədlərin toplanmasına və çıxılmasına aid tapşırıqları həll edəcəyik. Dərsimizə başlamazdan əvvəl sizlərdən istəyim odur ki, videolarımızın davamlı gəlməsi üçün kanalımıza abunə olmağı, paylaşmağı və like etməyi unutmayın. Tapşırıq: üç, ifadələri sadələşdirin. Verilip bu şekilde A bəndi 3,5 x çıxılsın 7,4 x üstə gəl 3,1 x kvadratı bərabərdir. 3,5 x olduğu kimi yazırıq. Çıxılsın mənfini müsbətə vuranda eləyir mənfi 7 tam onda 4 y qız. Yenə mənfini müsbətə vuranda müsbete 3 tam onda 1 y qız kvadratı o da beraberdir. dərəcəsi böyük olanı birinci yazaq. -3.1x kvadratı təkdir, yazaq onu. -3.1x kvadratı. 3.5x-nən -7.4x oxşar hədlərdir. 7.4-dən 3.5-i çıxıb öz kvadratı ilə yazmalıyıq. Əriyəcə 3 -3.1 9x - 3.9x bu şəkildə standart şəkildə yazdı. B bəndə belə verilibdir = 9a kvadratını yazaq. üstəg üstəg onda olduğu kimi mötərizənin içindən çıxır hədlər çıxılsın a kvadratı mənfi olanı çıxılsın 5.8 mənfi folandə hər birisinin işarəsi dəyişir -5.8a kvadratı + 2. O da bərabərdir. Oxşar hədlər a kvadratları. Mənfi a kvadratı ilə -5.8a kvadratı, -6.8a kvadratı müsbət 9 ilə -6.8 2.2 müsbət 2.2 a kvadratı Müsbət 3nə müsbət 2e üstəgər 5. Keçək C bəndinə, dəyərli şagirdlər. C bəndində. Əvvəlcə mötərizəni aşağı. Mənfi əvvəlcə olan hədləri yazaq. -2.7k kvadrat üstəgər 1.6k mötərizə içində üst müsteğər olduğu üçün olduğu kimi açılır. 4.1k çıxılsa k kvadratı. Burda k kvadratları oxşar hədlər -2.10 da getdi. Mənfi -k kvadratı -1k kvadrat kvadratı deməkdir. -3.7k kvadratı. 1.6k ilə 4.1k eləyir 5.7k üsəgər 5.7k. Bu şəkildə sadələşdirmiş olduq. D bəndi. Mörtəzələri aşağı əvvəlcə Mərtəzənin qarşısında eşd olmaq müsbət olmaq deməkdir. Olduğu ki, maş qur Mərtəzə xırxsın b kvadrat üstə egal 4 üstə egal 0.2 b kvadratı mənfi olan hər birin mənfi vurulubacı olur. -8.7b mənfini mənfi vuranda üstə gəl, b kvadratı bərabərdir. Burda oxşar hədlər -b kvadratı ilə b kvadratı bir-birini islah edir, sıfırlanır. Qalır 0.2 b kvadratı. 0.2 b kvadratı. Sonra b-lərə baxaq. 1.7b, -8.7b, 20 -7b. Burda müsbət 4 üstə 4. Keçəy nömrə 4-də dəyərdi şagirdlər. Nömrə 4-də. Nömrə 4-də sonda şəkildə çoxhədli çevirin. Sonda şəkildə çoxhədli çevirmək üçün əvvəlcə mörtərzənə açaq. Bu yersiz olduğu kimi içərisindən çıxır çoxhədli 4a + 5 çıxılsınsə yenə qarşıda müsbət olduğu kimi olduğu kimi həddə çıxır mötərizə daxilində. üstə gəl 8a - 6b + c. A-lara baxaq. 4a ilə 5a, 8a. 4a ilə 8a ilə də 12a. 5b ilə -6b elə görə -1b, yəni -b. Mən fişsinə müsbət, bir-birini sıfırlayır və 12a - b bu şəkildə çoxhəddə olmuş və standart şəkildə. B bəndi 3a kvadratı + 8a - 4 olduğu kimi çıxdım mötərizənin içindən hər bir əd qarşıda müsbət olmaqdı məktubu. Mən falan da hər birisinin işarəsi dəyişib çıxdı mötərizə daxilindən çıxılsın 3 - 8a Burda mənfi də olan müsbət 5a kvadratı bərabərdir. 3a kvadratına 5a kvadratı toplanır 8a kvadratı. 8a müsbət 8a mənfi bir-birini sıfırlayır. Mənfi -4 ilə -3-dən -7. Çəçəy C bəndinə dəyər şagirdlər. bərabərdir. 1-ci mötərizənin daxilindən çoxadır olduğu kimidirsə çox qarışıq heç olmaz, müsbət olmaq deməkdir qarşıda. b³ - 3b² + 4b mənfi varsa hər birisinin işarət dəyişib çıxır mötərizə qarşısında, mənfi varsa çıxılsın b - 2b² - b. Kvadratı, çıxılsın, b Burada b³ müsbət, b³ mənfi, bir-birini sıfırladı. 3 - 3b kvadrati - 2b kvadratı toplanır mənfi ilə cavabı yazılır - 5b kvadrati 4b ilə - b də üstə gəl 3b Bu şəkildə standart şəkildə çoxhədli alınmış oldu D bəndi. Birinci mötərizəni oldan çıxır olduğu kimi çoxhədli ilə hər birə çoxə açılır sıfır tomdan 1 x kvadrat üstəgəl 0.102 y-nin kvadratı üstəgəl olduğu üçün mötərizə içərisindən hər birət öz işarəsindən çıxır. üstəgəl 0.117 x kvadratı çıxırsan 0.108 y kvadratı bərabərdir. 0.1 x kvadratı ilə 0.117 x kvadratı - 0.127 x kvadratı 0.27 x kvadratı 0. tam %2y kvadratı ilə -0.8y kvadratı elə 2 -0. %6y kvadratı bu şəkildə standa çəkirli çoxhəddə çevirmiş olduq bu cəmi. Keçək nömrə 5-ə dəyərli şagirdlər. Nömrə 5-də

Müsbət olanda olduğu kimi hər birə çıxır mötərzədən çıxılsın 4 a kvadratı çıxılsın b bərabərdir. Burada 5a kvadratı ilə -4a kvadratı eləyir a kvadratı b ilə də -b eliyir 0. Və bu şəkildə alınır. Belə bir bir həddi alınır. B bəndində görək nə deyir. B bəndində a çoxhəddici verilib, b-yə çoxhəddici, bir də c. a + b - c çoxhəddisin dərəcəsini müəyyən edin. Bunu standart şəkildə gətirib sonra dərəcəsini təyin edək. A-nın yerinə yazaq a kvadratı çıxılsın b kvadratı üstəgəl ab üstəgəl b. Üstə B-nin yerinə yazaq 2a kvadratı + 3ab - 5 b kvadratı - c-nin yerinə bunu yazaq çıxılsın -4 a kvadratı + 2ab - 3b kvadratı bəra bərdi. Əvvəlcə mötəzələri açıq Burda heç nə olmamaq qarşısında müsbət olmaq deməkdir. Olduğu ki, maş qurulur, a kvadratı çıxılsın b kvadratı üstəgəl ab müsbət olmaq qarşısında olduğu hər birə olduğu kimi açılır. 2a kvadratı üstəgəl 3ab çıxılsın 5. b kvadratı mənfi olanda hər birin həddin işarəsi dəyişir. üstəgəl 4. a kvadratı çıxılsın 2ab üstəgəl 3 B kvadratı. Burada B kvadratı menfi. Menfi 5B kvadratı. 3B kvadratı. Menfi B kvadratı ile menfi 5B kvadratı. Menfi 6B kvadratı. Müspet 3B kvadratı nedir? Menfi 3B kvadratı. Sonra bak A kvadratlarına. A kvadratı 2a kvadratı, 4a kvadratı hər biri də müsbət. 2a ilə 2a 3a kvadratı. Burada 4 7a kvadratı üstəgəl 7a kvadratı. Sonra ab-lərə baxaq. ab müsbət 3ab ilə ab 4 müsbət ab. Bu da -2ab 4ab ilə -ab müsbət 2ab. 2ab hər bir ədədi yazmış olduq və bunun dərəcəsi Burda dərəcəyiki, burda 2, 1 ilə 1-in də cəmi 2, ən böyüyü də hamısı 2-nin dərəcəsi 2. Bizə dərəcəsini tapdıyırdı, dərəcəsi oldu 2. Keçək nömrə 6-ya, dəyərli şagirdlər, görək nömrə 6 nə deyir. Məhkul toplananın azalan və çıxılanın tapılması qaydasından Məhcul toxfananın azalana və çıxılaraq tapılması qaydasından istifadə edərək a çoxhəddi müəyyən edin, dərəcəsini yazın. Burada a-nı tapmaq üçün bu çoxhəddi dən bu şöhrdünü çıxmalıyıq, yazaq. Və sonra dərəcəsini təyin edək, yazaq Mənfi -10. y üstə 9 bu şəkildə yaza bilərik. Çıxırıq bu çoxhəddini çıxılsan 12y kvadrat üstə 6y - 1 bab çıxılsın qarşısına yazdaq. İndi mötəcənə açaq. -10y^9 - 12y^2 - 6y + 1 bərabər bəzdir. Burdur dərəcəsi böyük olanı birinci yazaq. -12y^2 - 12y^2 Burda y-lər, -y, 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 y müsbət 9 ilə müsbət 1 üstəgəl 10. dərəcəsini yazın. Dərəcəsi burda 2, burda 1, burda 0, ən böyüğünü götürürük, dərəcə 2. Dərəcə 2. B bəndə. Məşhur həddi tapmaq üçün a-nı tapmaq üçün bu şöhrətdən bu şöhrədin çıxmalıyım a = mötərizədə yazaq -x kvadratı + 7y - 11 bu çoxhəddini çıxırırıq çıxılsın 2y kvadratı + 2x - 1 a = yaza bilərik m hmm, burcuda da yaza bilərdik bərabər açıq mötərizə -6x kvadratı + 7y - 1 - 2x h mənfi olanda hər birisinin işarəsi dəyişir, qarşıda mənfi olanda çıxılsın 2x + 1 = -x2 - 2x2 - 8x2 Burada müsbət yığız -2x elə yəni -x -1-dən də bir-birini sıfırlayır. Burada dərəcəsi dərəcəsi 2 dərəcəsi bir böyüyü götürülür dərəcə 2. keçək C bəndinə dəyərləşə girdiklər. Yenə a-nı tapmaq üçün bu iki çoxhəddi toplamaq lazımdır. a = 4 b³ - 11 a b üstə gəlinsin bu çoxhəddinə toplamalıyıq.

6a kvadratı tək tunu yazırıq üstəgər 6a kvadratı 11ab - 5ab - 16ab Burda dərəcəsini tapmaq üçün burda dərəcə 3 burda 2 burda 1 ilə 1-in birin cəmi 2 ən böyük üç, dərəcə 3 dərəcə 3 D bəndə a-nı tapmaq üçün bu şox həddidən bu şox həddini çıxmalıyıq yəzaq a bərabərdir 15x üstü 5 - 13x kvadratı a-nı tapmaq üçün bu şox həddin bu şox həddini çıxırıq 25x üstü 5 - 13x kubu + 7 bərabərdir 15 x üstü 5 minus 13 x kvadratı minus 25 üstü 5. Mənfi olan her birisinin işaretleri değişir. Ehrlerin üstüne gel 13 x kubu çıxılsın 7. O da beraberdir. 15 x üstü 5 müsbət. Mənfi 25 x üstü 5. Mənfi 10 üstü 5. 13 x kvadratı o, burada 13 -13x kubunu yazırıq. -13x kubu. Sonra 13x kvadratı azalır. Qayda görə -13x kvadratı sonra qalıq çıxılsın 7. Bu şəkildə. Dərəcəsi burada 5, burada 3, burada 2-nə böyü götürülür. Dərəcə 5. Dərəcə 5. Keçək nömrə 7-yə dəyərli şagirdlər. Cədvəldə Samirin nağının, Yusifin nazirin pan hesabındakı pulun məbləği göstərilmişdir. Cədvələ əsasən müəyyən edin. Hansı iki hesabın fərqi 5x + 13-ə bərabərdir? Deməli bulara nəzər yetiririk. Gördük ki, Yusifin Bang hesabından çıxsaq Nağın bang hesabını çıxaq. Yusufun bang hesabı 12x + 3. 12x + 3 çıxsaq hansı iki hesabın fərqi? Nağının bang hesabı 7x çıxılsın 10. İndi baxaq bərabərdir 10 bu olduğu kimi açılır. 12x + 3. Burda çıxılsın 7x^10 = 12 - (-7x^5 x3n 10 10 3^13. Deməli bu hesab Yusufun və Nağnın Yusufun hesabından çıxmalıyıq Nağnın hesabını b bəndə 8x - 24 nəzər yetiririk görürük ki Yusufun hesabına 3 12-nin üstəgər 3-dən 12-nin üstəgər 3 çıxılsın Nazirin hesabını 4x üstəgər 27-ni o da bərabərdir 12-nin üstəgər 3 Mənfi olduğu için her birisinin işareti değişti. 4 x 27 beraber de. 12 x'dan 4 x çıxanda 8 x 3. Müsbət 27 çıxılsın 24. Demek bu hesabı almaq için Yusuf'in hesabından Nazir'in hesabını çıxmalıyıq. B bende Yusuf'in hesabından Nazir'in hesabını çıxmalıyıq. D bende. Hansı ki hesabın fərqi 3 yıl 37. 3 yıl 37 olmaq için fikir verir, görürük ki, nağının hesabından, yəni 7 yıl çıxılsın 10'dan, nazirin hesabını çıxmalıyıq, 4 yıl üstüne gəl o da beraberdir. 7 yıl çıxılsın 10, çıxılsın 4 yıl çıxılsın 27 = 7 - 4 - 7 çıxanda 3x - 9 - 27 - 37. 3x çıxılsın 37. Deməli D bəndini tapmaq üçün nağının hesabına çıxmalıyım Nazirin hesabını. Bu əslində C idi, daha doğrusu bu C bəndidir. Üzür istəyirəm, dəyərlər gətdər. Bu C bəndidir. 3x - 37 olan C bəndidir. Qalır burada D bəndi. D bəndində görək nə deyir. D bəndində x 100 = 100 dollar olsa hər kəsin balansını hesablayın, kimin hesabında neçə manat pul olduğunu müəyyən edin. Burada 1 dollar 1.70 AZN götürülmüşdür. Samirnin hesabı. Yerini 100 qoyaq = hesablayaq dollarla altı vurulsun 100 üstə 7 600 üstə 7 600 7. Onu da vurmalıyıq 1.70 azərbaycana çevirmək üçün 607 dollarla. Onu AZN-ə çevirmək üçün 607-ni vuracaqsınız 1.70-ə və bunu hesablayıb özünüz tapacaqsınız. Nağının hesabını dollarla tapanda x-in yerinə 100 dollar yazırıq bərabərdir 7 * 100 - 10 = 700, 700 - də 10 = 690 dollar. Burada dollardır. Bunu manata çevirmək üçün 690-ı vurmalısınız 1.70-ə AZN-dən cavabını tapacaqsınız. Joseph'in hesabı 12 * x 100'ü yazıram yerinə üstəgər 3. 12'ni 100-ə vuranda 1200 üstəgər 3 1203 dollar. Manatlanmaq üçün 1203-ü vuracaqsınız 1.70-ə. Yəni 1.7-yə bu sıfırları yazmaya da bilərsiz. 170, yəni yani 1.7 AZN deməkdir. Bu sıfırın mənası yoxdur. Nazirin hesabı gel, 27, gel, 27, gel, 27, gel, 27, 4^27, 4 vurulsun güc üstə 27. 400^27, 427 dollar. Bunu AZN-ə çevirmək üçün 427-ni 1.7-yə vuracaqsınız, AZN-lə alacaqsınız bunun cavabını. Keçə nömrə 8-ə dəyər şagirdə nömrə 8-də Verilmiş fiqurların perimetrlərini müəyyən edin, alınan çoxhəddərdə sərbəz həddi qeyd edin. 1-ci şəkil 4a-da düzbucaqlı verilib. Enx = 4, uzunluğu 3x + 6. Demək, birincisində perimeteri tapmaq üçün P bərabərdir 2 vurulsun eni ilə uzunluğunu toplamalıyıq. Bu düstur. P bərabərdir 2 vurulsun eni x^4 üstəgəl uzunluğu 2x^6. O da bərabərdir 2 vurulsun y ilə 3y 4y mötərizənin kəhrəsində toplayırıq. 4 ilə 6 -təkəl, 10 O zaman 2-ni 4-ə vuranda 8 yığır, 2-ni 10-a vuranda 20. 8 yığır + 20. Bizə deyək ki, burada 10-cu sə, sərbəst həddi qeyd edin. Sərbəst hədd 20. S 5 həd 20. Şəkil 4B. Verilibdir üçbucaq. Üçbucağın perimetrin tapmaq üçün üç cənə üç üç tərəfi toplamalıyıq. Toplayaq.

Demə, altı qız çıxxsın. 5 Sərbəst. Hə, mənfi 5. Kiçik növbəti şəkllə. Şəkil 4C. Verilib belə bir dördbucaqlı. Perimetrini tapmaq üçün 4 dənə tərəfi toplamalıyıq. Yəni P bərabərdir 2x + gəl, 7 bu bir tərəf. Üstünə gəlməli digər tərəfi. 2x + üstə gəl, 1 üstə gəlinsin. 3x çıxılsın 2 üstə gəlinsin x üstə gələr 2. O da bərabərdir. 2x ilə x, 3x, 3x ilə 3x 6x, 6x ilə x 7x. Müsbət 7-nə müsbət 1 8, 8-dən 2 çıxanda 6. Bu ikilər də bir-birini aparır. Müsbət 2 ilə mənfi 2 bir-birini aparır. 7 ilə 1 də üstə gəl 800 cəlbəst. Hədlədi 8. Şəkil 4D. Perimetri tapmaq üçün idi ki, 5 dənə tərəfi verilmiş ölçülərin toplamalıyıq. P beraberdir. 3 y 3 y üstə gəlinsin. 3 y kız üstə gəl. Y üstə gəl. Y kız üstə gəl. 2 y üstə gəl. 6 y Bərabərdir. Burada oxşar edilir. 3 y 3 y 6 y Bir də bu yıqız. 7 y Yıqız, 10, y et qısımında 6x eləyir 13 y qısım. y-ləri hesablayaq. y-nə 2y, müsbət müsbət 3y, bu da -3y. Bunlar bir-birini sıfırlayır. -3y nə müsbət 3y qalır 13x. Deməli sərbəst həddi tapdı yer bizə sərbəst hədd olduğu 0. Sərbəst hədd tapdıq 0. Keçəy nömrə 9-a dəyərli şagirdlər. Nömrə 9-da aşağıdakı təkliflərə əsaslandırım. Ardıcıl iki tək ədədin cəmi 4-ə tam bölünür. Ardıcıl iki tək ədədin. Məsələn şunun tək ədədlər. 3, 5, 7 aralarındakı fərq 2-dir. 2 i̇ki dənə sonunda biri x-dısə, digəri x+2-dir. Cəmi 4-ə bölünür. Baxaq. x üstə y üstə 2 tək ədəd deyəndə bunu belə də götürə bilərik. 2 üstə gər, yəni bu tək də ola bilər, cüt də ola bilər. 2 tək ədəd deyəndə belə götürmürəm. Yəni belə götürə bilərik. 2 üstə 1. Bax 2 üstə 1. Çünki 2 2 tək olanda da, cüt olanda da 12-yə vuranda cüt, üstünə bir gələndə tək ədədi. Bir də 2 qüs üstəgəl 3. Hə, yazaq indi. Bura yazaq. Bax 2 tək ədəd belə göstərilir. 2 qüs üstəgəl 1 üstəgəl 2 qüs üstəgəl 3 görək 4-ə bölünür mü? Bərabərdir. 2 qüs ilə 2 qüs ədədi 4, qüs üstəgəl 1 ilə 3 elədi 4 bölünsün 4. Burda 4-ü çıxarsaq mötərizə xaricinə i^/4 = bölün 4 bərabər təyin olacaq 4 tək ədədə gedəcək i^1. Və bu şəkildə isbat etmiş olduq ki, əgər bu şəkildə verilirlərsə tək ədədlər bu şəkildə ifadə edir bəzi tək ədədlər 2^1, 2^3. Fərqləri içədir çünki 4-ə bölünür həqiqətən. B bəndə arzu 4 tək ədədin cəmi 8-ə tam bölünür. Ardınca dörd tək ədəd deyəndə. Birincisi 2x + 1-dir. İkincisi 2y + 2 də fərqlər arasındakı fərqi 2-dir. Üçlü. Üçüncüsü 2y + fərqi ki 5-dir. Dördüncüsü 2x + 7-dir. Cəmi 8-ə bölünür. Baxaq, buların cəmi 8-ə bölünürmü? Elə bunların arasını

Buradan da 8-i sürətlə Mərtəzə xaricinə çıxarsaq i üzeri 2 bölünsək 8-də ixtisar gedər qalar i üzeri 2. Bu şəkildə isbat etmiş olduq ki, 4 ardıcıl tək ədədin cəmi bölünür 8-ə. Keçək C bəndinə. Eee düşə gedər. Ardıcıl 5 natural ədədin cəmi 5-ə tam bölünür. Ardıcılıq beş natural ədəd deyəndə də tək ola bilər, cüt də. Bunu belə götürürük. Biri x-dırsa, digəri x+1. Bir digəri x^2, digəri x. Aralarındakı fərq ardıcıllıqların birdir. x^3 is x^4. 1 2 3 4 5. Cəmə baxaq. x^1 x^2 + x^3 + x+4 Görək 5 yənənin cəmi 5-ə bölünürmü? Bərabərdir. 2 dənə x + 3 dənə 4 5x üstəgə 1 dənə 2 3, 3 dənə 6 6 dənə 4 10 bölünsün 5. Beş. Bərabərdir. 5-i çıxaraq mötərizə xaricinə x üstəgə 2 bölünsün 5. 5 ilə 5 ixtisar gedir, alınır x üstə 2. Bu da 5-ə bölündüyünü isbat etdik. Dəyərlisiz, məvikə learn to şəhərlər bölməsinə yazmağı unutmayın. Növbəti dəssələrimizdə yenidən görüşmək ümidi ilə sizlərə uğurlar arzulayıram. Sağ olun, sağlamlıqla qalın.